Cəbrayıldayıq, Cəbrayın kəndində. Aldığımız torpaqlardır hamısı. Gəlmişi erməni evidir. İndi alacaq bizimdir. Buraları da çək görsünlər. İlk biz gəlmişik bura. Hoş gəlmişik. Hoş gözünüzə gələk. Ora nədir qardaşım? Ora nədir? Oblam şeydir. Xəstəxanalar kimi bir şey var. Xəstəxana. Burada evlər var. Qabaqca vurub can gəlir. İlk ayağı biz qoymuşuq bura. İlk ayağı. Gölçü məsələn, ilk ayağı var. İzli olur da qardaşım da. Bu evləri daha mən sökdürürəm. İnşallah bura qəşəng istirahət mərkəzi tikdirəcəm. Hayır, toyuqlara bax. İstirahət edənlər gələ bizim yanımıza. Erməni toyuqlarına bax. Sonra onu tutacağım. Tutacağım sana. Deymə, deymə. Tut bir dənəsini apar. Erməni tövləsi bilət. Oğraşda. Hamısı içki içilə məşğul olur. O nədir görəsən, hə? Hə? Ayca stol bu nə olur? Həm dedi hər şey qadından çıxdı. Tut, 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 Nadirə bax. Nə isə toyğunu, hadi başını bırax onu. Gəlib canları toyuq tutmalı. Gəlin bura baxaq. Canan müəllim xoş gördü. Cərrahibə səni görmək çox xoşdur. Qaşıqlar zaqqda ki, kümüş qaşıqda dur. Nadir, Nadir erməni toyuqdur. Bax, erməni toyuqdur. Bunu aparacağım. Bunu, bizdə erməni ərkək toyuqları var. Vay, vay, vay. Şu an.